Nazirlər Kabineti Süleyman Rüstəm küçəsi 10 ünvanında yerləşən binanın dövlət tərəfindən qorunan tarixi abidələr siyahısına salınması ilə bağlı Azərbaycan Milli Elmlər Akademiyasına müraciət edib. Bundan sonra Akademiyanın Memarlıq və İncəsənət İnstitutunun əməkdaşları əraziyə baxış keçirib. Baxış zamanı binanın digər xristiyan məbədlərindən fərqləndiyi məlum olub. Digər xristiyan ibadətgahlarından fərqli olaraq bu binada altarın olmadığı üzə çıxıb. Biz binaya baxış keçirdik. Doğrudan da bina çox monumental bir binadır. Onun özünün fərqli eklektik üslubu, demək olar memarlıq traktovkası, ətraf tikillər üzərində onun dominantlığı, fərqliliyi, yəni binanın konstruksiyalarının möhkəmliyi həmin bu tikilini abidə statusunu vermək üçün bizdə əsas yaratdı. Və abidənin yerli əhəmiyyətli abidə kimi qorunması üçün biz bunun üçün müsbət rəy verdik. Binaya baxış keçirlərkən biz ilk baxışda xristiyan abidəsi olduğu üçün bu abidədə biz altarı axtardıq. Yəni ki, bildiyimiz kimi hər bir dini tikildə mütləq xristiyan abidələrində altar olur. İslam abidələrində yəni ki, Məkkənin istiqamətini göstərən mehrab olmalıdır. Lakin biz burada altara rast gəlmədik. Altar xristiyan dinində kilsədə ayinlər oxunan hündür yer və ya səhnədir. Ekspert qrupu tərəfindən həmin binanın yeni aşkar olmuş abidə kimi qeydiyyata salınması ilə bağlı hazırlanan müsbət rəy Mədəniyyət Nazirliyinə göndərilib. Mədəniyyət Nazirliyinə verilən açıqlamada bildirilir ki, rəy artıq Nazirlər Kabinetinə təqdim edilib. Nazirlər Kabineti də rəyin təsdiq etdikdən sonra bina dövlət tərəfindən qorunan tarixi abidələr siyahısına salınacaq. Nazirlər Kabinetinin mətbuat xidmətindən aldığımız məlumatda bildirilir ki, bu tarixi bina ilə bağlı Azərbaycan Milli Elmlər Akademiyasının rəyi nəzərə alınaraq qanunvericiliklə müəyyən edilmiş qaydada müvafiq qərar qəbul ediləcək. Malakanların ibadət yeri olan bu qədim tarixi bina ölkəmiz müstəqillik əldə etdikdən sonra Bakı şəhər radio qovşağı kimi fəaliyyət göstərib. Hal-hazırda isə burada Salam Sinema Baku adlı gənclərdən ibarət klub fəaliyyət göstərir. Onların fəaliyyətinin əsas məqsədi gənclərin müxtəlif sahələrdə maariflənməsinə yönəlib. Gənclərin asudə vaxtlarını səmərəli keçirilməsi məqsədi ilə burada filmlər nümayiş etdirilir və bir çox tədbirlər keçirilir. Elə bu həftədə burada Çernobıl faciəsinə həsr olunmuş fotosərgi təşkil olunub. Xatırladaq ki, bina özəl mülkiyyətdir və may ayında mülkiyyətçi burada fəaliyyət göstərən Salam Sinema Baku Teatrı ilə bağladığı müqavilənin vaxtının bitdiyinə görə onları buradan çıxarıb binanı təmir etmək istəyirdi. Lakin teatr üzvləri binadan çıxmaqdan imtina etdilər və onların buradan çıxacağı təqdirdə mülkiyyətçinin binanı sökəcəyini iddia edirdilər. Məsələ ilə bağlı onlar Azərbaycanın 1-ci vitse-prezidenti Mehriban Əliyevaya da məktub ünvanlayıblar. Onu da bildirək ki, 1-ci vitse-prezident məsələni öz nəzarətinə götürüb.